Dostlar, hər vaxtınız xeyir olsun, gününüz xeyirli, uğurlu olsun. Mən yenə Orxan, hər kəs salamlayıram. Dostlar, demək, qısa bir video çəkməyə qərarına gəldim yenə. Amma belə deyək ki, maarifləndirici video olacaq. Hamı üçün məncə çox maraqlı bir şey olacaq. Demək, bugün belə bir hadisə başıma gəldi, Demək, gəldiyim yerdə podiom qalxdım. Podiom qalxanda priborda nida işığı, bir də monitorda bir işıq yandı. Buna bənzər bir yağ videosu çəkmişdim. Amma bugün bu hadisəm bir başıma gəldi. İstədim ki, sizə çəkeyim, amma aradan qaldırdım, sonra çəkdim. Demək, gördüyünüz kimi burada nida şəkli əmələ gəlib, bir də burada suyun datçığı. Podiomu qalxanda, podiomu qalxıram da, məsəl üçün gəlirəm 80-dən, 70-dən, 60-dən, 50-dən, 40-dən və fərqi yoxdur, tixi xodundan. Podiomu qalxanda bu işarə, bir də bu işarə əmələ gəldi. Çəkdim, podiomu qalxandan sonra, yolu düzələndən sonra o itdi. Monitorda burada problems yazıldı və bu bölündə o göstərdiyim işıq yandı. Demək, dostlar, bunun səbəbi nə idi? Maşında radiatorda, yəni motorun suyu azalmışdı. Düzdür, bilmirəm nədən azalmışdı. Zəng elədim Tural ustaya, May Auto Servisdə Tural ustaya. Düz, yəqin tanıyırsınız, çoxlarınız bilirsiniz, çoxlarınız da məlumatı bilirsiniz. Çox gözəl ustadır Tural usta, yəni maşın Toyota Prius barəsində ideal ustalardan biridir Bakı şəhərində. Mən ona zəng elədim, o mənə təzədən test drive kimi elədi. Mənə dedi ki, get podiom bir yerə, üzü podiom bir yerə, qazı bas. Getdim podiom olan yerə, qazı bastım. Gən o nida işarəsi yandı. Maşın podiomu qalxandan sonra düzəldi, düz yerə düşdü, o nida işarəsi söndü. Tural usta mənə dedi ki, bəs sənin maşınında su azalıb. Mən indi sizə videonu çəkib göstərəcəm. Su azalması barəsində mən harda məlumat əldə elədim. Tural usta mənə dedi ki, bəs səndə su azalıb. Sən onu su davafqı elə düzələcək. İndi mən sizə bir qısa bir video çəkdim. İndi düşüm avtomobildə o su barəsində sizə video göstərəcəm. Demək, dostlar, bu mənim motorxanamdır. Mən Tural ustaya dedim ki, demək, suyun baçoku burada da var və radiatorda da var. Mən Tural ustaya zəng edim. Tural usta mənə dedi ki, bəs baçokda su olacaq. Yəni, tam şəkildə olsaydı, nida yanardı. Ki, düz yolda nida sönürsə, demək, dərdi budur. Demək, mənə dedi ki, bu görsünüz, buferdir, məsəl üçün. İndi buferin üstündə bu plasmas var. Plasması çıxartdım. Görsünüz, burada. Bu kırışqadır, suyun kırışqasıdır. Burada suyun kırışqasıdır. Amma bu radiatorun suyudur. Radiatorun suyunu açdım tam şəkildə. Baxdım belə. Baxdım ki, bunun içində su yoxdur. Görsünüz, indi də canına çəkib suyu. Radiatorda antifriz belə deyək də tam şəkildə azalmışdı. Tural usta mənə dedi ki, biraz sür, o standart orada antifriz radiatorun kırışqasının qapağına qədər olmalıdır. İndi mən buna su da bafqa eləyəcəm və videonu çəkəcəm. Deməli, dostlar, indi mən radiatora su da bafqa eləyirəm. Demək, unutdum, su olmaz. Distilizovunlu su, buna yəni belə deyək də çox yerdə bilmirlər. Akkumulyator suyu deyirlər. Görürsünüz, bax, indi mən bura su da bafqa eləyirəm. Su gördüyünüz kimi gəlir. Radiatorumda su çəkib canına. Yəni, bu standart olan bir şeydir. Standart deyən ki, standart elə də standart yox da, yəni belə deyək də. Hava işsidir. Suda açıqlığı nə gedir? Quruma gedir antifrizdə. Antifrizdə, yəni normadan çox istidir. Mən kondisionerlə işlədirəm, maşını dajı çox vaxt kurujon işlədirəm. Görsünüz, su buradan dayanmalıdır. Yəni standart su orada dayanırsa, demək ki, bu kifayət qədər doldur. Mən də düzdür, indi biraz işlədəcəm. Bir neçə vaxtdan sonra
gene. Distilizovunlu su, yani antifriz aslında tökülmeli deyin, yay aydı. Elə də qorxusu yoxdur ki, distilizovunlu suyu eləyəsi. Distilizovunlu su azalma olduğu halda dabafqa eləmək olur, yani artırmaq olur. So, bugün kısa bir video bundan ibarət idi. Yani marifləndirdim ki, siz də biləsiniz ki, məndə antifriz azalmışdı. Yani indi belə deyək də, axıdan yeri yoxdur. Sadəcə olaraq havalar çox isti gedir. Maşın daima nagruzkada işləyir, kondisionerdə qoşuruq. Daima iki qat işlədir. Yani bu standart bir il ərzində bir dəfə azalmağı belə standart qorxulu olmayan bir şeydir. Yani çox yerdə olur ki, buraxır. Əgər maşında buraxan yer yoxdursa, normal şəkildə olur. Həmçinin yağ da həmin cürdür. Yağ az olanda, podium qalxanda, qəfləti sağa sola dönəndə nida şəkli yanır. Sırf nida yanır və problems yazır. Onda bilirsiniz ki, yağdır. Sonra standart maşın düz yerə düşəndə, ya sakit yerə düşəndə düzəlirsə, itirsə həmin aşıbqalar, demək bu dərdi budur da, yəni azdır. Bir də ki, bunlarda yaxşı bir şeydir ki, belə bir aşıbqalar yandığı sürətdə də sönürsə, demək çox ciddi bir problem yoxdur. Amma problemi var. Çalışın yağına, suyuna daima nəzarət edin. Bugünlük bu videom bu qədər. Çox sağ olun ki, dostlar, məni izlədiniz. Çox sağ olun ki, kanalıma abunəsiniz. İnşallah abunələrim çoxaldıqca daha gözəl videolar çəkəcəm. Sağ olun, hələlik.